İndi sizə maraqlı bir müzakirə təqdim eləmək istəyirik. Artıq Respublika ərazisinə qeydiyyatdan keçməmiş, istifadə edilməmiş, istifadəsi, yəni daha doğrusu sınaqdan keçirilməmiş məhsulların gətirilməsinə imkan olmayacaq. Elektron sistemdə tətbiq olunan bir yenilik var. Biz təqdimatı belə veririk, amma bunun təbii ki detalları var. Bizim özümüzə də maraqlıdır və Qida Təhlükəsizliyi Agentliyinin İnformasiya Təminatı və İnnovativ Həllər Şöbəsinin müdürü Mansur Pirev indi bizi birbaşa bağlantıda daha ətraflı məlumatlandıracaq. Mansur bəy, iş vaxtı proqramına xoş gəlmisiniz. Salamlayırıq sizi. Salam, hər vaxtınız xeyir olsun. Mən də hər birinizi salamlayıram və çox təşəkkür edirəm ki, hər zaman həm istehlakçıların, həm də sahibkarların maarifləndirilməsində yaxından dəstəkçi olursunuz. Mansur bəy, bizə maraqlıdır ki, indiyəcən bu proses necə həyata keçirilirdi və qeydiyyatdan keçməmiş məhsulları biz çoxmu görürdük iri marketlərdə və ya piştaxtalarda? Deməli, mən əvvəlcə xanım aparıcımızla qeyd elədiyi məsələ ilə bağlı konkretləşdirir mövzunu üçün. Ümumiyyətlə, bildiyiniz kimi, təhlükəsiz qida məhsullarının istehsalı üçün, eyni zamanda ölkəmizin ümumiyyətlə qida təhlükəsiz təmin olunmasında bitki sağlamlığının təmin olunması əsas şərtlərdən biridir. Və təbii ki, təhlükəsiz sağlam qidalanmaq üçün də mütləq həmin o bitkilərin sağlamlığı, onların məhsulları üçün istifadə olunan agrokimyəvi maddələrin, pestisitlərin, bitki mühafizə vasitələrinin hər birisi sırf dövlət qeydiyyatına alınmış, sınağa aparılmış və istifadəsinə icazə verilmiş məhsulların həm istehsalı, həm də ki, idxalına icazə verilir. Və bununla bağlı olaraq mən qeyd edim ki, agentlik fəaliyyətə başladığı gündən ən çox diqqət yetirdiyi məsələlərdən biri də sırf bu sahə ilə bağlıdır və əlavə olaraq bildirmək istəyirəm ki, ümumiyyətlə, həmin o siyahı, hansı ki, ölkə ərazisində həm istifadəsinə icazə verilən agrokimyəvi maddələr, pestisitlərlə bağlı konkret siyahı tərtib olunur və müvafiq dövlət orqanlarının, mütəxəssislərinin də iştirakı ilə qanunverici uyğun şəkildə ekspertlər qrupu həmin siyahıya mütəmadi olaraq baxılır və elmi araşdırmalar, sınaqların nəticələrinə uyğun olaraq həmin o siyahıda müəyyən düzəlişlər olunur. Və onu qeyd etmək istəyirəm ki, 3 ilə yaxın bir dövr ərzində kifayət qədər burada təkmilləşdirmə işləri aparılmışdır. Bir sıra məhsulların ölkəyə ümumiyyətlə idxalına qadağa qoyulmuşdur. Çünki həmin məhsulların sınağı, onların elmi araşdırması göstərilmişdir ki, bu agrokimyəvi maddələrdən, bitki mühafizə vasitələrindən istifadə olunması, belə deyək də, təhlükəlidir və onların eyni zamanda elmi əsaslandırma zamanı xüsusən mütəxəssislərimiz tərəfindən orada müəyyən təsir edici maddələr aşkar olmasıyla bağlı deməli, bu qərarlar qəbul olunmuşdur ekspertlər şurası tərəfindən. Təbii ki, bununla bağlı da müasir texnologiyada istifadə edərək müəyyən innovativ həllər tətbiq olunmuşdur ki, bu da sırf nə ilə bağlıdır. Agentliyin bildiyiniz kimi Aktis elektron informasiya sistemi var. Hansı ki, bu Aktis sisteminin bir sıra həm istehsal, həm qeydiyyat, həm də ki, idxalla bağlı bir sıra modulları var və mən onu qeyd etmək istəyirəm ki, hazırda ölkəmizə bu cür məhsulların idxalı zamanı, hansı ki, siyahada olmayan və istifadəsi icazə verilməyən həmin o məhsulların ölkəyə idxalı texniki olaraq mümkün olmayacaq. Çünki nə üçün olmayacaq? Artıq o idxal müraciəti zamanı siyahada olmayan və istifadəsinə ölkə arası icazə verilməyən agrokimyəvi maddələrin, gübrələrin, pestisitlərin artıq texniki olaraq ölkə idxalına bağlı həmin sistemi özü buna şərait yaratmaq imkan verməyəcək. Və mən təəssüflə qeyd eləmək istəyirəm ki, hələ də bəzi sahibkarlıq subyektləri bunlar, belə deyək də, həmin o siyahıda olmayan məhsulların ölkəyə idxalı üçün müəyyən cəhdlər, uğursuz cəhdlər göstərirlər. Amma mən onu bildirmək istəyirəm ki, artıq bu texniki olaraq bu məsələ öz həllini tapanda bununla bağlı da sahibkarlıq subyektlərinə müraciət olunmuşdu. Onlar əvvəlcədən maarifləndirilmişdi. Amma yenə də təəssüf ki, bu cür məsələlər var. Mansur bəy, sahibkarlar necə qarşıladılar bu xəbəri? Təbii ki, belə deyək də, bu bəzi sahibkarlıq subyektlərində bu sahədə kifayət qədər məlumatlı maarifləndirmə olmasını ilə gəlir ki, onlar həmin o məhsulların sırf istifadəsi ilə bağlı müraciətlər olunur. Təbii ki, agentliyə bununla bağlı dəfələrlə bu məsələ digər orqanlarla, mütəxəssislərlə, hətta agentliyin yanında elmi şuranın da iştirakıyla müzakirə olundu və burada belə deyək də, bir sıra xarici ölkələrin təcrübəsi öyrənildi, onlarla bağlı hətta xarici ekspertlər rəyləri alındı və bunlar hər birisi təqdim olundu və ümumiyyətlə bu beynəlxalq təcrübəni nəzərə alaraq eyni zamanda ölkəmizin qida təhlükəsizliyi təmin olunmasında bildiyiniz kimi həmin o agrokimyəvi maddələr, gübrələr torpaqda illərlə, hətta 10 illərlə qalır və onlar gələcək nəsillərimiz üçün də müəyyən təhlükə yaratmağınla bağlı da əsaslandırılmış məlumatlar təqdim olundu. Həmin sahibkarlar
sosial subyektlər və təbii ki bu adi təkcə agentliyin yox, digər adiyyəti qurumların da mütəxəssislərinin, məsul şəxslərinin iştirak etdiyi ekspertlər şurası tərəfindən tərtib olunmuş belə deyək də qərardır və bunun icrasından da bağlı təbii ki sahibkar subyektlərinə hər tərəfi izah olundu. Amma bir məsələni mən vurğulamaq istərdim ki, təbii ki burada sahibkarlıq subyektləri nəzərə almalıdırlar ki, burada əsas məqsəd həm ölkəmizin zəngin bitki örtüyünün qorunması, həm də ki təhlükəsiz qida məhsullarının istehsalı, eyni zamanda bu istehsalı gələcək illərdə də qanunverici çərçivəsində, mövcud qaydalar çərçivəsində həyata keçirilməsindən bağlı bu hər bir sahibkarın, hər bir vətəndaşın əməl etməli olduğu vacib olduğu şərtlərdən biridir.